Uşaq mənə nə çox sual verir. Artıq yorulmuşam. Gündə çox mənasız suallar verə bilir. Bu nədir? O nədir? Ana, ağac niyə var? Sualı verir. Və ya ağacın üstündə məsələn yarpaq var. Yarpaq nə rəngdədir? Yaşıl rəngdədir, oğlum. Niyə yaşıl rəngdədir? Valideyn durur. Mən necə cavab verim? Yaşıl deməyim, qırmızı deyim. Bu necə mənasız bir sual kimi gəlir bizə. Bəzən bu valideynləri əsəbləşdirir. Sanki uşaqların ona ələ saldığını düşünür. Bəzən övladında bir anormallıq olduğunu düşünür. Amma xeyir, əslində uşaqlarda gün ərzində suallar 50-dən 200-ə qədər 4 yaşından etibarən başlayır. Və uşaqlarda təxəyyül analizi, analizin güclənməsi dönəmində uşaqlar ətraf mühiti dərk edir. İlk öncə, kiçik yaşlarında əşyaları somut qavrayır. Yəni, gördüyü əşyalar funksiyasını dan çox adlandırmağı bilir. Bu stoldu, bu stoldu, bu güldü. Onun üçün ağacların qrupları yoxdur. Bu ağacdır, bu güldü, bu stoldu. Stol yaşıl, qırmızı, sarı bunları fərqləndirmir. Stol oturmaq üçündür, stol oturub yemək yemək üçündür. Divan uzanıb televizora baxmaq üçün, misal üçün. Televizor baxıb cizgi film üçündür. Bu şəkildə adlandırırlar. Amma 4 yaşında artıq sual verməyə başlayırlar. Niyə, nə üçün sualları? Niyə, nə üçün sualları? Və çox xırdalığına qədər vara bilir. Niyə, niyə, niyə? Gedirik nənəgilə, niyə? Nənəgil bizi gözləyir, niyə? Nənə çünki bizi üçün darıxıb, niyə? Çünki nənə bizi çox istəyir, niyə? Çünki sən onun nəvəsisən, niyə? Çünki o çox istədiyi övladının balasısan, niyə? Çünki biz səni çox sevmişik və ana-ata evlənib, sən dünyaya gəlmişsən, onun üçün də sənə xüsusən sevirlər. Niyə? Çünki atanı sevdiyim üçün, onunla bir ömür yaşadığım üçün evlənmişəm. Niyə? Bu şəkildə çox maraqlı, gülməli suallar verə bilirlər və bəzən valideyn, yəni həqiqətən də müraciət edir ki, son ana qədər gedirəm. Görün, bu niyə sualının sonu nəyə gəlib çıxacaq? O yumurta və toyuq misalı, birinci toyuq oldu yoxsa yumurta? Bax, bu sual kimi valideynləri düşündürür ki, mən necə cavablar verəcəm? Xeyir, biraz səbirli olmaq lazımdır və həqiqətən də mən biraz çox sürətli izah etdim. Bu şəkildə, səbirli şəkildə izah etmək, hətta oyun şəklində gəlinciklərlə və ya maşınlarla uşağın yaşına və cinsiyyətinə uyğun 4-5 yaş dönəmində nə qədər suallarına gözəl cavab verəriksə, o qədər suallar uşaqların intellektual inkişafının artmasına kömək edir. Mütləq övladlarınızla söhbət edin. Bəzən bunu kompleks eləyirik. Avtobusda gedəndə danışma. Yox, əksinə, ən çox elə avtobusda, metroda danışın. Yolunuz uzundur. Ən çox rayonlara uzaq səfərə gedəndə danışın. Yolunuz uzundur. Ən çox onlara o zaman vaxt ayırın. Bəzən evdə qayğılarımız çox olur. Yemək bişiririk, ata işdən yorğun gəlir. Bəzən sualları bizi yorucu gələ bilər həmin anda, amma həmin anda da cavablandırmaq borcumuzdur. Amma uzaq yol gedəndə daha çox metroda heç də utanmadan səsli şəkildə övladınızla müzakirə. Məsəl üçün, bu qız niyə belə paltar geyinib? Çünki onun öz seçimidir, onunla rahatdır. Niyə? Çünki məsələn, o istini sevmir, ona görə də o daha nazik paltar giyinib. Niyə? Yəqin ki, o isti ölkədə yaşayır. İnsan isti ölkədə yaşayanda həmin havaya uyğun öyrəşməyə başlayır. Hətta düşünə bilərsiniz ki, 4-5 yaşında uşaq temperatur nədir, anlamaz. Mən niyə onu izah edim? Xeyr, izah edin, siz deyin. Onu mütləq şuur altında o yerin tapacaq və irəli yaşlarda onun intellektindəki olan o qoyduğunuz ola bilər ki, o bəlkə də 2 gün sonra soruşanda o xatırlamaya bilər. Bəlkə də onu ikinci dəfə sizə sual verə bilər. Düşünə bilərsən, 2 gün öncə mən bunu izah etmişdim ona. Amma bilin ki, onun şuur altında hər birisi, siz ona sehirli düşünün, bir qutular kimi hər birinə yerləşdirirsiniz. Və o qutular bir zamanlar ona lazım olacaq. O qutunu açıb, oradakı informasiya onun beynində izlərini qoyacaq. Ona görə uşaqlarınızla danışmaqdan çəkinməyin, qorxmayın. Əksinə, uzaq yerdə gedəndə heç utanmadan, avtobusda oturub, qəşəng-qəşəng pəncərədən baxın, əşyalar, gördüyünüz binalar, ağacları, yarpaqları, bilmən maşınları, rəngləri, rənglər necə yaranıb, suyun distilləsindən tutmuş, günəşin temperaturundan tutmuş hər şeydən danışın övladlarınıza. Danışın ki, uşaqların ağlı analiz etmə bacarığı formalaşsın. Niyə, nə üçün sualları sintez formalaşsın. Günümüzdə ən çox çətinliyi çəkdiyimiz unumuz var, ələyimiz var. Amma onu ələkdən keçirməyi bilməyən uşaqlarımız çoxdur. Onun üçün də uşaqlarınızın çox ağıllı, intellektual olmasına, çox çıxış yolu, ekstremal vəziyyətdə çıxış yolunu tapan bacarıqlı uşaqlar, bilikli və bacarıqlı uşaqlar olmaq istəyirsinizsə, mütləq onlarla danışın. Hətta bəzən sualları siz özünüz də verin. Hətta yanaşı dostları varsa dialoq qurdurun. Aynur, sən sevincə başa sal da, ağac necə böyüyür? Məsələn, siz ona başa salmışsınız. Ağacın böyüməsi, ona su verirsən, suyu içir, suyu içəndə boyu uzanır. Bizdə
süd içəndə böyüyürük, dişlərimiz. Hətta bu şəkildə müqayisəli danışa bilərsən. O öz dostuna danışsın. Danışaraq necə mənimsədiyini, öyrəndiyini və ya sual verginə. Maşın, məsəl üçün maşından nəsəsə oğlan uşaq da çox sevir maşınları. Maşından istifadə sual verə bilərik hər hansı bir sual və ya məsələn getdiyiniz yerdə biz niyə yolu keçəndə həm ora, həm bu tərəfə baxırıq? Sualı bir dəfə də siz verin. Bilirsən niyə? Çünki oradan maşın gələ bilər. İndi sağ sol anlayışını elə bilmir. Məsələn, digər tərəfdən maşın gələ bilər, bizə vura bilər, biz əzilə bilərik. Uşağa izah etmək lazımdır. Hadisələri izah etmək. Məsələn, əlini vurma buna deyil. Yəni mütləq əlini vurarsan, məsələn, bıçağa əlini vurma qoy ora kəsərsən yox. Məsələn, bıçağa əlini vursan bilmədən çox itidir, əlini kəsə bilər, əlin qanaya bilər. Qanayanda çox ağrıya bilər. Çox ağrısa biz həkimə getməli ola bilər. Həkim ora dərman vurmalı ola. O sən canını çox ağrıda bilər. Hətta çox dərin kəssə tikiş atmalı. İynə var, sap paltar necə tikilir? Xüsusi tikiş sapı var, onunla tikə bilərlər. O çox ağrıdar və mən çox pis olaram ana kimi. Mən istəmərəm ki, sənin əlindən elə qan gəlsin. Nə qədər onun üçün narahat olduğunuzu bildirsəz, o zaman sizə kinlənməyəcək, düşünməyəcək ki, anam mənə qoymadı bıçaqla oynamağa. Nə pisdir, imkan vermədi ki, mən oynayım. Bir də var düşünəcək ki, anam məni nə çox sevir. Mənim kəsilməmlə, əlimin qanaması ona çox pis təsir edir. Övladlarınızla danışmaqdan çəkinməyin və onları ağ kağız düşünün, ağ kağıza sanki qələmsiz və orada istədiyiniz sözləri həkk etdirirsiniz. Əmin olun, yazın. Necə ki, dəftərdə yazdıqlarımız 2 il sonra qarşımıza çıxanda oxuyanda deyir, "A, biz bu fikirləri demişik." Bax, inanın, uşaqların yaddaşı elədir. Ona görə ağzınızdan çıxan sözlərə, verdiyiniz informasiyalara, dəqiqliyinə, qərəzsizliyinə çox önəm verin və övladlarınızı sevgi ilə böyüdün.